Mən bu sətirləri yazdığım dəmdə ürək dilə gəldi yenə sinəmdə. İndi ki xoşbəxt sən əməllərinlə, bir də bax dünyanın ilk baharına, bir yeni himn yaz öz əllərinlə o böyük bayrağın bayraqlarına. Bəşərin vicdanı, eşqi, ürəyi, zehni, düşüncəsi, fikri, diləyi, bütün yeryüzünün xoş gələcəyi, hər zevqi səfası partiyamızdır. Odur ilhamçısı şeirin, sənətin, dağ üstə dağ qoyan zehnin, zəhmətin, bir bayraq altında 100 min millətin qardaşlıq dünyası partiyamızdır. O böyük hüsnüdür adi sözündə, o al bir şəfəqdir ömrün üzündə, hər sadə, mürəkkəb cümləmizin də əzəl mübtədası partiyamızdır. Hər təmiz ürəyin, saf məhəbbətin, insana hörmətin, eşqə hörmətin, bugünün, sabahın, əbədiyyətin ən böyük mənası partiyamızdır. İnqilab qüdrətli, günəş həvəsli, həqiqət bayraqlı insan nəfəsli, neçə min nəğməli, neçə min səsli, həyat simfoniyası partiyamızdır. Gedir ordu kimi, gedir nizamla, səfəri sabahdır, eşqi gələcək. Leynin qələminin sətirləri tək bir canda döyünür neçə min ürək. Bir ahəng, bir vurğu, bir intizarla gedir ordu kimi, gedir nizamla. Bir vaxtda səslənir addımlarımız, bu birlik canımız, nəfəsimizdir. Bir nəğmə oxuyur neçə min ağız, bu öz nəğməmizdir, öz səsimizdir. Bu birlik canımız, nəfəsimizdir.